بسم الله الرحمن الرحيم. Ömür boyu cəftə damaqda oldum, dinlən imandan çox uzaqda oldum. Biz namaz qılanda qıraqda oldum. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Ayəyi Qur'an edib agah bizi, cəhd edə yallatmasın iştah bizi. Günah sahibi olsaq Allah bizi, eyləyəcək iddiham ahirətdə, eyləyəcək iddiham ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Verər cavab külli bəşər əməlinə, bu dünyada tutduğu şər əməlinə. Cavab dedi hər kəsən hər əməlinə, diriləcəkər bir adam ahirətdə, diriləcəkər bir adam ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. İş görəndə görməsən şəriyyətlə, qazanmasan sən çörək əziyyətlə. Bu dünyada lab yesən də ləzzətlə, gələr gözündən haram ahirətdə, gələr gözündən haram ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Fani olan dövrana uymayanlar, var dövlətə imkana uymayanlar, haqqı sevib şeytana uymayanlar, alallar inşallah kam ahirətdə, alallar inşallah kam ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Boş yerə xəlq olunmayıb dur cahan, o özü də məktəbdir sonda imtihan. Sən nəyi öyrənmisənsə bir zaman, aşkara çıx çək tamam ahirətdə, aşkara çıx çək tamam ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Gedir ömür müddət istifadə et, gör nə deyir şəriət istifadə et. Var nə qədər fürsət istifadə et, tapmayacaqsan mağam ahirətdə, tapmayacaqsan mağam ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Tanrı verər gələndə məhşər qərar, çün onun hökmü ilə olur hər qərar. Həqqi ədalət olacaq bərqərar, hər işdə olacaq nizam ahirətdə, hər işdə olacaq nizam ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Unutma vardır bu günün sabahı, bütün əməllərini görür ilahi. Ticarətdə düz olmasın günahı, batman olar hər qıram ahirətdə, batman olar hər qıram ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Hər kim yatıb ürəyinə məzlumların, şərik olub diləyinə məzlumların. Kim ki çatıb köməyinə məzlumların, ona olacaq ehtiram ahirətdə, ona olacaq ehtiram ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Savabın az çox olsun nöqsanların, müvəqqətidir bu xoş keçən anların. Bu dünyada fərqi var insanların, bir olacaq alim avam ahirətdə, bir olacaq alim avam ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Kimsə gəlib imdada durmaz yiyə, atada baxıb fəryada durmaz yiyə, hətta ana övlada durmaz yiyə. Baş verən zaman qiyam ahirətdə, baş verən zaman qiyam ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə. Düzgünü düzgün hesab etməyənlər, ey günah edib savab etməyənlər, əzaba bu dünyada tab etməyənlər, necə edəcəklər davam ahirətdə, necə edəcəklər davam ahirətdə. Mən sənə verrəm salam ahirətdə, mən sənə verrəm salam ahirətdə.
Bil danışandan ağuman danışma, əvvəl fikirləş həmin an danışma. Yalandan and içmə, yalan danışma. Üzvə durar hər kəlam axirətdə, üzvə durar hər kəlam axirətdə. Mən sənə verrəm salam axirətdə, mən sənə verrəm salam axirətdə. Söz hikmətli olsa aşiqin tapar, axtaran sözümün məntiqin tapar. Bütün dediklərim təsdiqin tapar. Zuhr eləyən bax imam axirətdə, zuhr eləyən bax imam axirətdə. Zuhr eləyən bax imam axirətdə, zuhr eləyən bax imam axirətdə. Zuhr eləyən bax imam axirətdə.